Dostlar, mən sizə indi kokteyl hazırlayacağam. Bunu indi yaydı, bilirsiniz ki, sərin kokteylin yeridir. Uşaqların belə hamısının sevdiyi kokteyli hazırlayacağam. Bunun üçün bizə birinci növbədə kokteyl hazırlayan blender lazımdır. Sonra bizə süt, 1 litr süt lazımdır. 2 banan, bananın əvəzində çiyələk də istifadə edə bilərsiniz. Vişnə toxumunu çıxardılmış albalı da və gilas da zövqünüzə görə. Hər hansı bir portakal da istifadə edə bilərsiniz. Sonra mən banan götürdüm bu dəfə. Biz dondurma paçkası, yarım kiloluq dondurma paçkası və bir dənə də şokolad plitkası götürmüşəm. Hazırlaması üçün hazırlanma qaydasını budur ki, birinci bananları doğrayacağam, bu blenderin içine atacağım, sonra az miqdarda ora süt tökəcəm. Bir dəfəli sütü ora tökməyin. Hər hansı bir meyvə də olsa, doğradınız, blenderin içinə tökdünüz və ora az miqdarda süt tökün. Şokoladı bir armudu istəkən, yəni çay bardağı deyirlər, belə bir armudu istəkən qədər, yəni 180 qram, ondan da biraz az süddə həll elədim şokoladı. Van çox zəif odda, beləncinə sulu mağlul aldım, şokoladı əritdim və bananlarımı da doğradım. İndi bananları... İndi bananları, doğradığım bananları blenderin içinə tökürəm və ora çox az miqdarda süt tökürük. Çox tökməyin, çünki o bananlar orada əzilməsi mümkün olsun. Çox süt tökəndə, sulu olanda bananların orada əzilməsi biraz çətinləşir və işə salaq. Cüzdü xoda qoyar, blenderin ən cüzdü xoduna qoydum, bananları həll eləsin. Və yavaş yavaş biz şokoladı ora tökürük. Gördüyünüz kimi şokolad ora qarışdı. Evet dostlar, tamam, bananlar həll olunmuşdur. Mən onun xodunu alıb dayandırıram və bunu açıram və dondurmamı mətbəx qayçısı ilə, bu mənim mətbəximin qayçısıdır dostlar. Və dondurmanı blenderin içərisinə boşaldıram. Hamısını. Marojnanı, dondurmanı tökdüm hamısını ora. İndi süt əlavə edirəm. Əlavə edib qapağını bağlayıram. Dostlar, gördüyünüz kimi bayaqdan bunu fırladırıq. İndi baxaq içinə dostlar. Baxın, kokteylimiz yavaş-yavaş hazır olmaya başlayır. Qalan sütü də, siz də belə edin, dondurma tökəndə bir dəfəli sütü əlavə etməyin. Çünki dondurmanın əzilməsi, orada qarışması birdən daşıya bilər. Dondurma ki, əzildi, həll oldu, onu belə köpük oldu, sonra sütün qalan hissəsini də əlavə edin. İndi yenə də işə salaq. Kokteylimiz hazırdır. Artıq dayandırıram və bakalımıza
Tökəcəm. Gördüyünüz kimi çox ləzzətli kokteylimiz hazırdır. Dostlar, kokteylimiz hazırdır. Gəlib qonaq ola bilərsiniz. Dadına baxaq. Çox, çox ləzzətli kokteyldir, dostlar. İnandırım ki, çox ləzzətli kokteyldir. Həm sərin, həm dadlı, dəhşət. Siz də hazırlayın uşaqlarınız üçün, eviniz üçün, ailəniz üçün. Hamınıza təşəkkürümü bildirirəm, dostlar. Bayramınızı da təbrik edirəm. Mənim kanalıma abunə olmayı, mənə like atmayı unutmayın. Zənci də basmayı unutmayın. Zənci basmasanız mənim yeni videolarım sizə gəlməyəcək. Sağlıqla qalın, sağ olun, sağlıqla qalın, əziz dostlar.